Lənkəranda xüsusi qayğıya ehtiyacı olan şəxslər və ailələr üçün maarifləndirmə tədbirlərinin təşkili mövzusunda seminar keçirilib. Beynəlxalq Avrasiya Mətbuat Fondunun Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında ictimai şura üzvləri ilə birgə keçirdiyi tədbirdə bölgələrdə xüsusi qayğıya ehtiyacı olan insanlara diqqətin artırılması, onların cəmiyyətin inteqrasiyası üçün informasiya mühitinin yaradılması, sosial hüquqlarının təmin edilməsi istiqamətində maarifləndirmə işinin gücləndirilməsinin əhəmiyyəti vurgulanıb. Qeyd edilib ki, əlilliyin qarşısının alınması, reabilitasiya, əlilliyi olan şəxslərin sosial müdafiəsi, eləcə də onların ictimai həyatın bütün sahələrində iştirakı və layiqli həyat sürmələri üçün şəraitin yaradılması dövlətin sosial siyasətinin əsas istiqamətlərindən biridir. İştirakçıları maraqlandıran suallara geniş cavab verilib. Dövlət bu istiqamətdə kifayət qədər böyük işlər görür. Mənzil şəraitinin yaxşılaşdırılması, nəqliyyatının təmin olunması, nəvaciblərin artırılması, şəhid əlilləri ilə bağlı 11 min vəsait yaxınlarda demək olar ki, hər bir adama çatdırıldı. Bu pensiya bir neçə dəfə artırıldı. Və bütün bunların hamısı sosial sahədə görülən tədbirlərin ölkə başçısı tərəfindən verilən sərəncamların və Mervan xanım bilavəsində özü sosial sahə ilə bağlı müxtəlif tədbirlər görür. Bu tədbirlərin ölkə ictimaiyyətinə çatdırılması və onlara əl çatanlığı barədə məlumatların verilməsi istiqamətində biz tədbirlər görürük.